2023-cü il sentyabrın 6-sında Amerika Birleşmiş Ştatları Kongresinin Tom Lantos İnsan Hüquqları Komissiyasında Azərbaycan əleyhinə dinləmələr təşkil olunub və hazırda bəzi qərb ölkələrində tüğyan edən Azərbaycanın fobiya yarışında xüsusi canfəşanlıq göstərən Luis Ocampo tərəfindən ölkəmizə qarşı bir sıra hədiyyələr səsləndirilib. Bu, bir daha Tom Lantos Komissiyasının riyakarlığını, insan hüquqları mövzusunu istismar edərək onu siyasiləşdirməsini və bir sıra dairələr tərəfindən Azərbaycana qarşı aparılan düşmənçilik kampaniyasında yer almasını göstərir. İlk öncə Tom Lantos Komissiyasını başqa ölkələrin daxili işlərini köbut müdaxilə etməməyə, diqqəti öz ölkələrinə verməyə, məsələn, köklü Amerikalıların hüquqlarının qorunması, polisin həddindən artıq güc tətbiq etməsi, Luis Ocampo'ya qoşularaq Azərbaycana qarşı gülünc ittihamlar səsləndirən Juan Mendes'i vaxtilə BMT'nin işgəncələrə qarşı xüsusi məruzəçisi olarkən, onun çoxsaylı müraciətlərinə baxmayaraq nəyə görə Guantanamo həbsxanasına buraxılmaması kimi məsələləri müzakirə etməyə çağırırıq. Qərbi Azərbaycan icması hesab edir ki, bu dinləmələr bölgədə gərginliyi qəsdən artıran Ermənistanı, revanşist qüvvələri daha da ruhlandırır. O Ermənistanı ki, 30 il ərzində BMT Təhlükəsizlik Şurasının qətnamələrini icra etməkdən boyun qaçırdıqdan və nəhayət Azərbaycan tərəfindən döyüş meydanında məğlub edildikdən sonra indi Tom Lantos Komissiyasının 5-10 nəfərinin iştirakı ilə təşkil etdiyi dinləmələrdən Amerikanın rep ifaçısı Snoop Dogg'un işi gücü ancaq Azərbaycan və Türkiyəyə qarşı çirkin kampaniya aparmaq olan rasist zeyniyyatlı, dırnaqarası müstəqil jurnalist Lindsay Snell kimlərinin tweetlərindən mədət umur. Tom Lantos Komissiyasına heç vaxt Ermənistan işğalının ağır fəsadları, etnik təmizləmə, Azərbaycan xalqının istirabları, o cümlədən Ermənistandan deportasiya olunmuş Azərbaycanlıların taliyi maraqlandırmayıb. Əgər bu komissiya qərəzsiz olsaydı və məsələlərə dini təəssübkeşlik prizmasından yanaşmasaydı, onda belə dinləmələrin Qərbi Azərbaycanlıların Ermənistana, özlə də baba yurtlarına qayıdışı ilə bağlı təşkil etməliydi.